Gənc yazar Kəramət Böyükçöl maraqlı açıqlama verib. O, azərbaycanlı millət vəkilləri ilə içki məclisində baş verənləri bu cür nəql edib. Bir dəfə deputatlarla məclisdə oturmuşdum. Vururduq. Deputatın biri durub dedi ki, dostlar, bunu da içək cənab prezidentimizin sağlığına. Sonra da ədalı-ədalı qayda sanki etiraz eləyən yoxdur ki. Özü də bilir, heç kim etiraz etməyəcək. Sanki məclis də məzələnir. Nədənsə onun bu ədası məni qıcıqlandırdı. Dedim, mənim etirazım var. Vay, elə bil məclisə bomba düşdü. Sağlıq deyən deputat 2-3 dəfə odqunub soruşdu ki, Kəramət bala, sənin nəyə etirazın var? Artıq ədasız adı getmişdi. Qorxusundan sarısını udmuşdu. Dedim, bizim cənab prezidentimiz xəstə deyil ki, sağlığını içək. Mən onun şərəfini içmək istəyirəm. Xahiş edirəm, diqqətli olun. Kəfləri qəfil necə açıldı, xeyli rahatlaşdılar.